Qasımov Asif Novruzoğlu. Bankov bankından problem yaşayıram, ona görə sizə müraciət etdim. Keçən dəfə də müraciət etmişdim. Birinci növbədə sizlərə təşəkkür edirəm ki, bizim bir vətəndaş olaraq başqa çıxış yollarımız yoxdur ki, yəni ki, dövlət kanallarına müraciət edirsən, yəni şikayətə baxmırlar. Demək, internet TV, müstəqil TV-lərə müraciət edəndə yenə də vətəndaşın yəni, çağırışına cavab verilir. Sağ olun ki, gəlib mənim problemimi işıqlandırırsınız. Demək, Bankov Baku kredit götürmüşdüm. Yəni, bununla əlaqədar bir dəfə çəkilişimiz oldu Nizami rayonu icra şöbəsində. Onda 2 ay geriyə, yəni 2 ay bundan geridə yəni, müraciət elədim. Sizlərlə çəkilişimiz oldu. İndi hal-hazırda mənim problemim Bankov Baku ilə oldu. Deməli, mənim belə deyək, açarımı əlimdən alıblar, açarımı əlimdən alıblar, 3 uşağla məni çıxardıblar, indi mənə başqa şərtlər qoyurlar. Seçkidən qabaq, o birinci çəkilişdən sonra, yəni ki, bunlar mənə bura çağırdı, məni bura çağırdı. Demək, rəsmi şəkildə mənə bildirildi ki, mən müraciət edim ki, yəni ki, məsələni necə həll edək. Mən də rəsmi şəkildə, yazılı şəkildə bunlara müraciət etdim ki, iki variant yəni təklif irəli sürdüm ki, birinci variant olsun ki, yəni yeni qrafik açılsın, yeni qrafik açılsın, yəni mən o qrafik üzrə ödəmələr edeyim və yaxud da ikinci variant odur ki, mənim bir də maşınım var, yəni mənə zaman verilsin, vaxt verilsin, maşınımı satım, qalan o dedikləri əsas pulu ödəyim. Demək, seçki qabağı bunlar belə müraciət məndən aldı belə, mən maşını, yəni biraz maşında problem olduğu üçün təmiri ilə məşğul oldum. Elə oldu ki, daha sonra hazır oldu, ancaq seçki bitəndən sonra bunların artıq şərtləri dəyişir. Belə deyək, indi bugün hal-hazırda mənə deyirlər ki, mənim evimi qiymətləndiriblər, mənim evimin bazar qiyməti, bugünkü bazar qiyməti 190-200 min arasıdır. Bunlar ikinci hər rastda mənim evimi qiymətləndiriblər 63 min manat. Bunlar mənə təklif edir ki, 63 min manat mənim hesabıma köçürülüblər. Köçürüblər. Demək, mən o 63 min manatı oradan çıxartmalıyam. Üstünə 10 min manat əlavə etməliyəm əsas pulu. Sonra yerdə qalır 8 min manat. Yəni, bunlar 18 min manat mənə ödəmə deyir. Yəni, 10 min nə qədər əsas pul, 2700-ə yaxın üstünə gələn faiz. Bir də hər razım 4 min manat civarında hər razım pulu. Hamısını mənə ödəməli olaram belə çıxar. Deməli, 10 min əsas puldan deyirlər ödə, 8 min də leasingə keçirək yavaş-yavaş ödəyərsən. Ancaq mən belə baxıram ki, yəni mən əgər maşını satsam, demək olar ki, yəni tamamən işsiz qalıram. O 286 manat o 3 ilə böldüklərində zaman keçirəcək 5 aya, 6 aya, məndə ödəmə problemi yəqin ki, yenə də olacaq. Belə çıxı ki, yenidən problem əmələ gələcək, yəni yenidən mənim evimi əlimdən alacaqlar. Ona görə də mən bununla razılaşmadım. Əvvəllər mən dövlət başçısına şəxsən İlham Əliyevə müraciət etmişdim. Göstərim sizə müraciəti də. Demək, bu laf əvvəlcədə müraciət etmişdim. Bu müraciətimdən sonra Bu müraciətdən sonra mənə cavab gəlib. Milli Bankdan, yəni ki, belə bir şey, yəni Bankov Baku yollanıb nəsə belə heç bir nəticə olmayıb, problem olduğu kimi də qalıb. Sonradan bəlli olur ki, mənə girov deyilmişdi, sonradan mən özüm də daha artıq gec idi, yəni ki bu demək ki, girov deyilim ki, ipoteka müqaviləsidir. Yəni mənim evimi ipoteka salıblar. Biz də bilirik ki, ümumiyyətcə ipoteka bütün dövlətlərdə olduğu kimi Azərbaycanda da ipoteka fondu yaradılıb. Bu insanların yaşayış şəraitinin yaxşılaşdırılması üçündür. Ancaq Azərbaycanda məmurlar, banklar bundan sui-istifadə edərək, əksinə insanların daha da yaxşı yaşayışını əlindən alırlar, belə çıxır. İndi siz 190 min-200 min arası deyirsiniz, dəyəri var. Bu dəyərdə 12 min manat üçün banki girov göstərir, bu götürürsünüz. Bəli. Ondan 4 min ödəmiş, indi hal-hazırda evinizi alırlar. 10 min nə qədər qalır, 10 min nə qədərə görə artıq evimi əlindən alırlar, belə deyir. Sizin evə indi girişiniz var? Yox, evimə girişə 2 ayda artıq mən başqa ildə qaldım, kiraya qaldım. Bununla bağlı şəxsən kimin qəbulunda olmuşsunuz? Bu yaxınlarda demək oldum, Prezident Administrasiyasının, vətəndaşların qəbulu mərkəzində oldum.
İqtisadi şöbənin səfələnməmişsə sədri Xalik Nəyiv idi deyəsən. Demək, ayın 12-si olmuşam Prezident Administrasiyasının vətəndaşların qəbulu şöbəsində olmuşam. 3 gün üstündən 4 gün, 5 gün sonra belə əldə yazmayla məni orada gecikdirərək yenə də, yəni haradasa mən 2 yarısı, 2 arası məni qəbul ediblər. Video görüntü ilə, müraciətlə məni qəbul ediblər. Orada da mən öz problemlərimi dilə gətirdim. Ancaq bugünə kimi heç bir, yəni nəticə yoxdur. Siz Bank Topaqının rəhbərliyi ilə? Bəli, görüşmüşəm, dəfələrlə görüşmüşəm. Mən onlara təklif etdim ki, yəni ki, mənə yeni qrafik açılsın, 10.000 nə qədər puldur bunu, yeni qrafikə tətbiq edin, mən yavaş-yavaş ödəyim. İndi bunlar mənə yenə də, məsəl üçün, belə deyək də, 10.000 nə qədəri birbaşa ödəməyimi istəyirlər. Yerdə qalır 2.700 nə qədər faiz, bir də 4.000 bunların dediyinə görə hər rac pulu, onu da mən ödəməli olacağım. Artıq deyir, bank ödəyib güya ki, mənim əvəzimdən, yəni mən bunu ödəmək zorunda qalıram. 8.000-ə də hissə-hissə, yəni yeni qrafik açılacaq, mən o pulu ödəyəcəm. Sizin eviniz hərrada çıxarılanda, sizin xəbəriniz olunmu, iştirak etmişsiniz mi? Mənə birinci dəfəm gəlib, yəni mən istədim vəkil də tutam, təbii olaraq. Demək, birinci mənə gəlib ki, bax görürsünüz da, 14.02.2023-cü ildə gəlib. Qanunda da göstərilir ki, yəni bu göndərilənlən vətəndaşa xəbərdarlıqdan sonra bir ay sonra hərrac keçirməlidir. Ancaq burada görürsünüzsə, 09.03.2023-cü ildə artıq saat 11-ə təyin olunub hərrac. Yəni 15-16 gün müddətində. Bu da bir qanun pozuntusudur. Yəni ki, burada vətəndaşı aldadılıb, girov adı ilə ipoteka çevriliblər. Yəni insanları elə bir duruma gətiriblər ki, insanlar çarəsiz qalıb. Bunların hər bir şərtinə getmək zorunda qalırlar. Siz krediti gecikdirməkdə, yəni üzrlü səbəblər olur? Bəli, üzrlü səbəblər olur. Mən keçən dəfə də qeyd etdim. Özüm COVID-19 keçirdim, ona görə ləngimə başladı. Yəni COVID-19 keçirdim. Aylıq ödəmələrin üstünə... Ayda nə qədər ödəməniz var idi? Ayda 477 manat ödəmən var idi. Ümumiyyəsi, cəmi siz 12 min pul götürmüşdünüz. Bəli. Buna əlavə faiz olaraq nə qədər pul ödəməli idiniz? Bilmirəm, 5 minə yaxın idi deyəsən. 5 min, yəni, nə qədər? 17 min olsun. Bəli, 17 min deyəsən. Belə, demək, birinci COVID keçirdiyim üçün, yəni aylıq ödəmələrim ləngidi təbii olaraq. 21 gün, yəni icazə də yox idi təbii olaraq çölə çıxmağa. Həm də müalicə aldım. Bu ərəfədə, belə deyək də, COVID-19 keçirdiyim ərəfədə aylıq ödəmələrinin üzərinə peynalar gəlib. Deyək ki, 477 manat artıq ödəmə yox. Məsəl üçün 620 manat, 630 manat, 680 manat. Belə ödəmələr oldu. Mən bunları da hiss-hissə başladım ödəməyə. Sonra elə oldu ki, kesin dəfəmdə mən yəni, qeyd etdim ki, atam sonra xəstələndi. Elə oldu ki, rayona getməli oldum. 2-3 ay, yəni ki, orada atamın sağlığı ilə məşğul oldum. Ona görə də daha da gecikmələr yenə təkrarlandı. Ondan sonra bank ilə bizim bax, belə bir problemimiz yarandı. Bugün fakt odur ki, bank mənim evimi əlimdən alıb, açarı dəyişərək, açarı evi girov saxlayıb, məni məcburiyyət qarşısında qoyur ki, mən gedəm maşınımı satam, bunlara 10.000 manat pul ödəyəm. 8.000-də, yəni ki, o yerdə qalan 2.700 nə qədər faiz, bir də hər racın pulu, bunu da hissə-hissəyə bölələr, mən, yəni ki, bunu aylıq ödəyəm. Mən bunlara dəfələrlə müraciət etmişdim ki, 10.000 nə qədəri qrafik açın, yəni bunu mən aylıq ödəməklə ödəyim. Belə çıxır ki, yəni ki, bunlar qəsdən belə edir, mənim üzərimə gəlir. Əgər 8.000-i bugün qrafik təyin edib, qrafik tətbiq edə bilirlərsə, demək ki, 10.000 nə qədəri də qrafik tətbiq edib, yəni ödəmə mənə, yəni güzəşt olunlardı. Yəni mənə heç bir güzəşt olunmuyub, belə üstümə gəlirlər ki, qısaca olaraq pul ödəməlisən, 10.000 manatı bütöv ödəməlisən, qalanı hiss etsin. Hal-hazırda yenə də qəbul edilmək istəyirsiniz, rəhbərdən? Yox, mən bir neçə gün... Mən dövlət başçısına müraciət edirəm. Dövlət başçısı andiçmə mərasimində, Milli Məclisdə çıxışında qeyd etdi ki, yəni ki, cəmiyyətdə nə problem varsa yazın, müraciət edin. Mən sizə göstərdim. Mən, yəni ki, özüm ictimai fəal olaraq, ictimaiyyəti hər gün medianı izləyən bir vətəndaş olaraq dövlət başçısına zamanında müraciət etmişəm. Oradan Prezident Administrasiyasının təbii olaraq
gəlir Milli Banka, Milli Bankdan Bankov Bakıya gəlir. Yəni ki, heç bir nəticə vermir. Bir də belə deyək də, məhkəmə banka xeyrinə qərar verir. Nizami rayonunda məhkəmə heç bir faizi silməyək. Məhkəmə banka xeyrinə qərar verir. Məhkəmədə belə hiss olunur ki, məhkəmə hətta banklar bilmirəm, kənarda eşitdiyim belə bir söz var, hansısa ailəyə məxsusdur. Yəni ki, məhkəmələr belə qorxur qərar verməyə, vətəndaşın xeyrinə qərar verməyə qorxur. Hətta mən keçən dəfə, yəni Prezident Administrasiyasının vətəndaşların qəbulu şöbəsində gördüm ki, bank deyəndə, Bankov Bakı deyəndə, baxıram ki, yəni ki, artıq elə bir ki, çəkinmə var. Bu banklar kimindir, bu banklar kimə məxsusdur, bunlar kimlə belə qorxur. Hətta vəkil belə baxırsan ki, bank işi üzrə vətəndaşa belə deyək də, vəkillik eləməkdən belə çəkinir. Yəni deyir ki, xeyir yoxdur bu ölkədə. Belə deyək. Evini qalacaq olar, 12 min pul götürür vətəndaşa. Olan bunu başqa yolu yoxdur, adam 200 min yerinə əl qoyulur.